Nəzəriniz nəzər nöqtəsində olsun. Uzun fasilədən sonra nəzər nöqtəsi yenə aynı istədi. Studiyada isə mən Eldən Zeygün sizləri salamlayıram. Bugün dünyada nə baş verir? İqtisadi böhranlar, neftin qiymətinin kəskin şəkildə aşağı düşməsi və regionda baş verən ictimai-siyasi proseslər dünyaya yeni bir düzən gətirir və dövlətlər öz siyasətlərinə yenidən baxmalıdır, o cümlədən Azərbaycanda. Bununla bağlı Prezident İlham Əliyev bildirmişdi ki, Azərbaycan qeyri-nefti sektorunu inkişaf etdirməlidir. Qeyri-nefti sektoru deyiləndə isə bura sənayedən tutmuş, kənd təsərrüfatından tutmuş, Azərbaycanın tranzit ölkəyə çevrilməsinə qədər bütün sahəni əhatə edir. Elə bugünkü verilişimizdə də biz Azərbaycanın tranzit ölkəyə çevrilməsi perspektivlərini müzakirə edəcəyik. Studiyamızın qonağı isə Trasekanın Azərbaycandakı milli katibi Akif Mustafayevdir. Akif müəllim, xoş gördük sizi. Daha ciddi mövzuya keçməmişdən qabaq bir neçə detalı istəyirdim aydınlaşdıraq. Bu günlərdə Rusiya ilə Türkiyə münasibətləri gərginləşəndən sonra Türkiyəyə məxsus tırlar Azərbaycan vasitəsilə ünvana çatdırılır. Və Azərbaycan buna görə hətta 40% güzəşdə də getdi. Bəs buradan Azərbaycanın qazancı nədir? Siyasi qazancı qoyduq bir kənara, maddi baxımdan. Siyasi qazanc da var sözsüz, ancaq əsasən iqtisadi qazancdan danışmalıyıq. Yəni, Azərbaycandan keçən türk tirlərin, amma burada tək türk tirləri deyil, burada başqa dövlətlərində tirləri var. Yəni, onlar türk malları daşıyırlar deyə onları da Rusiya ərazisində bıraxmayıblar. Və beləliklə, türk və qeyri-türk tirlərinin, amma türk yükləri olan tirlərin Azərbaycandan keçən sayı dəfələrlə artıb. Hal-hazırda 4 dəfə artım göstərilir. Və sözsüz ki, bu tranzit keçidlərdə həm gömrük sərhət məntəqələrində qanuna uyğun, Azərbaycan qanunvericiliyinə uyğun yol vericisi, sonra icazə haqqı, sonra daşımalar haqqı, tranzit haqqı, bunlar hamısı sözsüz Azərbaycana böyük miqdarda gəlir və mənfəət gətirir. Bəs niyə vaxtında biz bu xəttdən istifadə eləmirdik bu şəkildə? Biz çox istəyərdik ki, bu xəttdən əvvəllər də istifadə olunsun. Əfsuslar olsun, o zamanlar buna müvafiq diqqət yetirilməmişdir və Azərbaycan ərazisindən, yəni Traseka dəhlizi ilə, Şərq-Qərb dəhlizi ilə keçmək çox baha baş əmələ gəlirdi. Üstəlik, nəzər alsaq ki, bu dəhlizdə 7-yə yaxın sərhət gömrük məntəqəsi, tutaq Çin, Qazaxıstan, Qazaxıstan-Azərbaycan, Azərbaycan-Gürcistan, Gürcistan-Türkiyə, Türkiyə-Bolqariya, yəni bunlar hamısı bir yerdə həm də vaxtın artıqlamasına, sərf olmasına gətirib çıxarırdı. Ona görə də açıqın deyim, müəyyən dərəcədə Qərb-Şərq dəhlizi, Azərbaycandan keçən sahəsi çox da məşhur deyildi. Amma buna baxmayaraq, böyük miqdarda daşımalar da olub. Yəni, ildə təqribən 50 milyon tona yaxın Azərbaycan segmentinə yüklər daşınır. Akimən, bu bazarı biz əlimizdə saxlaya biləcəyik ya Türkiyə-Rusiya münasibətləri qaydaya düşəndən sonra yenə bu bazarı əlimizdən sözləyək? Bu bazarı biz hökmən əldə saxlamalıyıq. Bu tarix bizə bir şans yaradıb və qeyd etmək lazımdır. Cənab Prezidentin də bu məsələyə müdaxiləsi, yəni onun verdiyi qərarlar, sərəncamlar, onun verdiyi dəstək, onun göstərdiyi bilavasitə məraq və diqqətində saxlaması bu məsələləri hamını, bütün təşkilatları, bütün nəqliyyat strukturanı və qeyri-nəqliyyat strukturları məcbur edəcək ki, bu məsələyə möhkəm əldə tutaq və bu şansı əldən verməyək.